Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin arvadı Zamirə Hacıyeva Londonda həbs edilib. Real TV-nin BBC Azərbaycanı istinadən verdiyi xəbərə görə onun Britaniyadan Azərbaycana ekstradisiya edilməsi gözlənilir. Azərbaycan hökuməti belə bir rica ilə müraciət edib Britaniyaya və xəbər verildiyinə görə Zamirə Hacıyevanın özü gəlib polis idarəsində könüllü olaraq görünür. Bildiriş göndəriblər və orada həbs olunub. Hazırda da həbsdədir. Qanunvericiliyə görə ekstradisiyanın ayrıca dinləməsi keçirilir. Orada demək, Hacıyevanı müdafiə edən vəkillər komandası olacaq, hakimlər olacaq, prokuror da olacaq, hər öz necə deyərlər, mövqeyini bildirəcək və son qərarı da ekstradisiya barədə hakim qəbul etməlidir. Yəni, bu prosedur belədir. Amma indi bu nə qədər çəkəcək? Adətən uzun çəkir. Teleqraf yazmışdı ki, onun ailənin sərvəti Azərbaycana qaytarıla bilər, amma bu uzun prosesdir. Azərbaycan hökuməti ayrıca olaraq müraciət etməlidir sərvətin qaytarılması üçün və yalnız Britaniya hökuməti səviyyəsində həll olunmalı bu məsələ. Yəni, bu məsələ də açıqdır. Amma belə bir məsələnin baş verməsinin mümkünlüyü var. 55 yaşlı Zamirə Hacıyeva Londonun mərkəzində 15 milyon funt sterling dəyərində evdə yaşayır. O, Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Bu sərəncama əsasən Hacıyeva var dövlətinin hansı mənbədən əldə etdiyini açıqlamalı idi. Qeyd edək ki, izah edilməz sərvət sərəncamı Britaniyada potensial çirkli pullara malik şübhəli korrupsioner xarici rəsmiləri hədəfləmək üçün yeni qanundur. Westminster Magistr Məhkəməsinə məlum olub ki, Zamirə Hacıyeva keçən həftə London polisi tərəfindən həbs olunub. Onun həbsi Azərbaycanda hakimiyyətin Zamirə Hacıyevanın Bakı ekstradisiyası barədə xahişi ilə bağlıdır. O, iki mənimsəmə ittihamı ilə üz-üzədir və ötən həftənin çərşənbə axşamı polisə təslim olduqdan sonra təcridxanada saxlanılır. Məhkəmə hakimi Emma Arbuthnot razılaşıb ki, Zamirə Hacıyeva zaminə buraxıla bilər. Bunun üçün o, 500 min funt sterling məbləğində zəmanət ödəməlidir. Bu məbləği ödədikdən sonra isə o Londonun mərkəzindəki evində qalmalı, Londonu tərk etməməli və hər gün polisə məlumat verməlidir. Buna baxmayaraq, dövlət prokurorları dərhal etiraz ediblər. Bu isə onun təcridxanada qalacağı deməkdir. Apellyasiya şikayətinin cümə axşamı günü Ali Məhkəmədə keçiriləcəyi gözlənilir. Qeyd edək ki, bir müddət əvvəl Azərbaycan Beynəlxalq Bankının keçmiş rəhbəri, hazırda həbsdə olan Cahangir Hacıyevin arvadı Zamirə Hacıyevanın Londonda aldığı mülklərə həbs qoyulmuşdu. Bu ilin iyulunda məhkəmə mənbəyi qaranlıq gəlirlər hesabına əldə edilmiş aktivlərin müsadirəsinə imkan verən qanun çərçivəsində Zamirə Hacıyevanın 22,5 milyon funt sterling dəyərində İki mülkünə həbs qoyanda keçmiş bankirin arvadı bu qərardan apellyasiya verib. Lakin ötən həftə London Yüksək Məhkəməsində şikayət rədd edilib. Məhkəmə çərçivəsində Zamirə Hacıyevanın Londondakı dəbdəbəli yaşayışının detalları üzə çıxıb. Məlum olub ki, təkcə 2006-2008-ci illərdə, yəni ərinin Azərbaycan Beynəlxalq Bankına rəhbərlik etdiyi dövrdə çoxsaylı kredit kartlarından Beynəlxalq Banka aid 35 kartdan 16,3 milyon sterling pul xərcləyib. Bu pulların 1500 funtu bir gündə Harrods ünvermağında xərclənib. Zamirə bu ünvermağın daimi müştərisi olub. Habelə məhkəmə araşdırması zamanı müəyyən olunub ki, Zamirə Hacıyeva Cartier və Boucheron brendlərindən olan zinət əşyalarına, Londonda elit mülklərə, habelə özəl təyyarəyə malikdir. Qeyd edək ki, Beynəlxalq Bankın İdarə Heyətinin sabiq sədri, hazırda həbsdə olan Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva bankirin həbsindən bir il öncə ölkədən gedib. Məhkəmə onun barəsində həbs qəti imkan tədbiri seçib axtarış elan olunub.